ölkəmizin qeyri-neft sektorunun aparıcı şirkətlərindən olan Azersun Holding ənənəsinə sadiq qalaraq növbəti dəfə qan vermə aksiyası keçirib. Aksiyada toplanan donor qanlar qan bankına təhvil verilib. Qan vermə aksiyasında Azersun Holding'in nəzdində fəaliyyət göstərən müəssisələrdə çalışan 500-dən artıq insan iştirak edib. Aksiyaya şirkətin müşahidə şurasının sədri Abdülbari Gözəlin qan verməsi ilə start verilib. Holding'in rəhbəri əməkdaşlar qarşısında çıxış edərək qan verməyi özünə mənəvi borç hesab etdiyini bildirib və hər kəsi bu cür aksiyalara qatılmağa dəvət edib. Belə hərəkətlərlə maddi imkanları olmasa mənəvi yardımlaşmayı edə bilirlər. Həm vicdanın rahat olurlar, həm də bu onlar üçün bir ışık tutur ki, biz bir-birimizə yardım etməliyik. Allah verdiyimiz qanları alan qan alanlara şifa eləsin, onlara can sağlığı versin. Qan vermə zamanı qan verən şəxslərə tibbi xidmət göstərilib və toplanan qan Səhiyyə Nazirliyinin Mərkəzi Qan Bankına təhvil verilib. Ölkənin ərzaq təhlükəsizliyinin təmin edilməsində vacib rol oynayan Azersun Holding artıq 9 ildir ki, ənənəvi qan vermə aksiyası keçirməklə minlərlə insanın öz sağlamlığına qovuşmasına da dəstək olur.